Şuşada Türk Dövlətləri Təşkilatının dövlət başçılarının qeyri-rəsmi zirvə görüşü keçirilir. Prezident İlham Əliyev sammitdə çıxış edib. Türk ölkələri ilə əlaqələrin genişləndirilməsi Türk dünyasının və Türk Dövlətləri Təşkilatının gücləndirilməsi Azərbaycanın xarici siyasətinin prioritet istiqamətidir. Azərbaycan həmişə Türk dünyasının sıx birləşməsi, onun siyasi, iqtisadi və hərbi qüdrətinin artması, qlobal arenada güc mərkəzinə çevrilməsi naminə səylər göstərmişdir. Türk Dövlətləri Təşkilatı dünya miqyasında güc mərkəzlərinin birinə çevrilməlidir. Biz böyük coğrafi məkanı əhatə edirik. Üz ölkələrdə müsbət demoqrafik dinamika müşahidə olunur. Hərbi potensialımız döyüş meydanlarında özünü dəfələrlə göstərmişdir. Zəngin təbii resurslarımız, onların nəqli üçün müasir infrastruktur, Mərkəzi Asiyanı, Qafqazı, Aralıq və Qara dəniz limanları ilə birləşdirən nəqliyyat dəhlizləri, zəngin və qədim tariximiz, mədəniyyətimiz bizim böyük sərvətimizdir. Xalqlarımızın ənənəvi dəyərlərə sadiqliyi və bir etnik köklərə malik olmaları ölkələrimizi sıx birləşdirir. 21-ci əsr Türk dünyasının inkişafı əsri olmalıdır. Keçən ilin sentyabrın 20-sində Azərbaycan öz ərazi bütövlüyünü və suverenliyini tam bərpa edəndən sonra Şuşada keçirilən bu zirvə görüşü rəmzi məna daşıyır. Qarabağın tacı olan Şuşa şəhəri həmişə Azərbaycanın və regionun mədəni və ictimai-siyasi həyatının mühüm mərkəzlərindən biri olmuşdur. Şuşanın 1992-ci ilin mayında Ermənistan tərəfindən işğal edilməsi Azərbaycan xalqının böyük faciəsi idi. Azərbaycan xalqı bu işğalla heç vaxt barışmamış, həmişə Şuşaya və digər işğal altında olan ərazilərimizə qayıtmaq arzusu ilə yaşamış və buna nail olmuşdur. 2020-ci ildə 44 günlük vətən müharibəsi zamanı Azərbaycan ordusu döyüş meydanında 300-dən çox şəhər və kəndi Ermənistanın təxminən 30 il davam edən işğalından azad etmişdir. 2020-ci il noyabrın 8-də Şuşanın işğaldan azad edilməsindən sonra Ermənistan kapitulyasiya aktına imza atmağa məcbur olmuş və beləliklə 2-ci Qarabağ müharibəsi başa çatmışdır. Noyabrın 8-i hər il Azərbaycanda zəfər günü kimi qeyd edilir. Sərəncamımla 2021-ci ildə Şuşa şəhəri Azərbaycanın mədəniyyət paytaxtı elan olundu. 2022-ci il Qarabağ xanı Pənahali xan tərəfindən Şuşanın təməlinin qoyulmasının 270-ci il dönümü ilə əlaqədar Azərbaycanda Şuşa ili elan edilmişdir. Türksoy tərəfindən Şuşa şəhəri 2023-cü il üçün Türk dünyasının mədəniyyət paytaxtı, İSESCO tərəfindən isə 2024-cü il üçün İslam dünyasının mədəniyyət paytaxtı elan edilmişdir. Qardaşım Rəcəb Tayyip Erdoğanla Azərbaycan və Türkiyənin rəsmi müttəfiqliyinin əsasını qoyan Şuşa bəyannaməsi də 2021-ci ildə məhz Şuşada imzalanmışdır. Bugün Qarabağ bəyannaməsi də Şuşada imzalanacaq. Hörmətli həmkarlar, bugün Qarabağ və Şərqi Zəngəzurda böyük qayıdış proqramı icra olunur. İşğal dövründə Ermənistan bu ərazilərdə bütün şəhər və kəndləri yerlə yeksan etmişdir. İndi isə bu torpaqlara həyat qayıdır. Böyük qayıdış proqramının icrası çərçivəsində bugünə qədər 8000-ə yaxın keçmiş məcburi köçkün Laçın, Füzuli, Şuşa və Xocalı şəhərlərinə və 4 kəndə qayıdıb. Bu ilin sonuna qədər 20000 insan azad edilmiş torpaqlara qayıdacaq. Türk dövlətlərinin rəhbərlərinin azad edilmiş torpaqlara səfərləri qardaşlıq həmrəyliyinin təzahürüdür. Türkiyə Prezidenti Şuşa, Füzuli, Zəngilan və Cəbrayla, Özbəkistan və Qazaxıstan Prezidentləri Şuşa və Füzuliyə,
Qırğızistan prezidenti Füzuli və Ağdama səfərlər etmişlər. Fürsətdən istifadə edərək qardaşlığımızın rəmzi olan məktəb və yaradıcılıq mərkəzinə və eləcə də tikiləcək məktəblərə görə qardaş ölkələrin dövlət və hökumət başçılarına bir daha təşəkkürümü bildirirəm. Əziz dostlar, hesab edirəm ki, Türk dövlətləri təşkilatının cari büdcəsi və strukturu bizim birlikdə nəzərdə tutduğumuz hədəflərin reallaşdırılması üçün yetərli deyil. Buna görə Azərbaycan bu günlərdə katibliyin hesabına 2 milyon ABŞ dolları məbləğində vəsait köçürmüşdür. Şərq-qərb nəqliyyat dəhlizinin genişləndirilməsi qarşımızda duran prioritet məsələlərdən biridir. Orta dəhlizin ayrılmaz bir hissəsi olan Bakı-Tbilisi-Kars dəmir yolunun illik yük aşırma qabiliyyəti Azərbaycanın əlavə sərmayəsi nəticəsində 1 milyondan 5 milyon tona çatdırılıb. Xəzər dənizində 50-dən çox ticarət gəmisi olan Azərbaycan, Türk dövlətləri üçün önəmli tranzit xidmətləri göstərir. Artan yük daşımaları nəzərə alaraq, hazırda Bakı gəmi qayırma zavodunda 6 gəmi inşa edilir. Gələn il ölkəmizin 9-cu beynəlxalq hava limanı Laçında istismara veriləcək. Ələt beynəlxalq ticarət limanının yük ötürmə qabiliyyəti 15 milyondan 25 milyon tona qədər genişləndiriləcək. Bu ilin may ayında İstanbulda Türk İnvestisiya Fondunun təsis iclasının keçirilməsi iqtisadi əlaqələrimizin daha da dərinləşməsinə xidmət edən növbəti bir uğurlu addımdır. İnanıram ki, fond vasitəsilə bir çox sahələrdə birgə layihələrə sərmayə qoyulacaqdır. Enerji sahəsində strateji tərəfdaşlığımız, o cümlədən bərpa olunan enerji və enerji səmərəliyi sahəsində əməkdaşlığımız çox əhəmiyyətlidir. Xəzər dənizi vasitəsilə Azərbaycan üzərindən Avropa və Asiya arasında fiberoptik telekommunikasiya marşrutu yaratmaq məqsədi daşıyan rəqəmsal İpək yolu layihəsi də mühüm təşəbbüslərdən biridir. Bildiyiniz kimi, bu il Azərbaycan COP29 konferansına ev sahibliyi edəcək. Fürsətdən istifadə edərək sizin hər birinizi bir daha COP29-a dəvət edirəm. COP29-a sədriliyi və bu tədbirin Bakıda keçirilməsini beynəlxalq ictimaiyyət tərəfindən ölkəmizə olan böyük etimadın bariz nümunəsidir. 200-ə yaxın ölkə bizim namizədliyimizi yekdilliklə dəstəkləmişdir. Azərbaycan qoşulmama hərəkatında 4 il sədrili dövründə əldə etdiyi təcrübədən istifadə edərək inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr arasında həmrəyliyin gücləndirilməsi, konsensusa nail olunması üçün səylərini əsirgəməyəcək. Əminəm ki, bugün imzalayacağımız Qarabağ bəyannaməsi, qəbul etdiyimiz qərarlar Türk dünyasının həmrəyliyini və eyni zamanda Türk Dövlətləri Təşkilatının beynəlxalq nüfuzunu daha da gücləndirəcəkdir.